Sağlam nəsillərin yetişməsi üçün qohum evlilikləri olmamalıdır. Hətta qohum evlilikləri ilə bağlı məsələlərə ciddi tədbirlər həyata keçirilməlidir. Şəxslər arasındakı qan bağının yaxınlıq dərəcəsi artdıqca, fəsadların meydana çıxma riski daha da yüksəlir. Bu sözləri Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı olan Hemofiliyalı Xəstələrin Respublika Assosiasiyasının sədri Ayaz Hüseynov deyib. Bu yaxınlarda Ailə Qadın Uşaq Komitəsində deməli dəyərmə masası keçirilmişdi və xüsusən də bu məsələyə yəni ciddi şəkildə yəni diqqət ayrılmışdı. Orada da öz çıxışımda qeyd etdim ki, biz artıq gecikirik əslində. Qanunvericilikdə dəyişikliklərlə bağlı yəni mütləq vacibdir dəyişikliklər ki, qohum evliliyin qarşısına alınması. Çünki bir tərəfdən xəstəliklərin sayı çoxalır. Burada tək hemofiliya deyil, müxtəlif irsi gənsi xəstəliklərdən. Bir çox nadir xəstəliklər var, bəli. Ölkəmizdə tüğyan eləyir. Özdə xüsusi zonalara xas olan nadir xəstəliklər peyda olub artıq. Və bir çox hallarda nadir xəstəliklərin müalicəsi həddindən artıq bahalıdır. Bəli. Bu da həm deməli pasient üçün, yəni deməli vətəndaş üçün çətindir. Yəni ailədə bir uşaq əgər ağır xəstəlikdən əziyyət çəkirsə, bütün ailə çox yəni ağır vəziyyətdə olur. Bir tərəfdən deməli dövlət qurumları üçün çox çətindir, çünki bunların deməli müalicəsinə külli miqdarda vəsait ayrılır. Ümumilikdə də ki, ümumilikdə yəni genofondumuza böyük bir zərbə vurulur. Ona görə qısa bir müddətdə düşünürəm ki, bu yəni qanuna da yəni baxılması və deməli təsdiqlənməsi mütləq vacibdir. Həmçinin Ayaz Hüseynov əlavə edib ki, ən azından 3-cü və 4-cü dərəcəli qohumların ailə qurmasının da qarşısı alınmalıdır.